Getgide gerginlik artır. Dodaklardan gülüş çekilir. Beyinler polat kimi gerilir. Ürekler sineden kopmak istiyor. Sağ ol. 100 milyon manatın birce attımlığında. Bravo! Cevap doğrudur. Bu milyonçu şovsudur. Milyonların isteğinin zirvesi. Bugüne kadar oyunumuzda iştirak edenlerden en büyük yükselen meblağları hanımlar aparır. Bu akşam Lizer TV'de. Axşamınız xeyir olsun xanımlar və cənablar. Mən Azər Axşam sizi Milyonçu Şovsundan salamlayıram. Bəli, hər bir kəs deyir ki, mən milyonçu olmaq istəyirəm. Bizim şovumuzdasa milyonçu olmaq üçün gərək siz əqlinizdən istifadə edəsiniz. İndi isə gəlin, bugünkü oyunumuzun 10 nəfər iştirakçısı ilə yaxından tanış olaq. Ziya Hüseynli, Zakir Əliyev, Sevda Seyidova, İlham Qurbanov, Kanlar Hacıyev, Əhliman Quliyev, Şahin Kərimov, Bəsli Muxtarova, Taşa Quliyev və Rafiq Cəbiyev. Eybi yox, qismətdən artıq yemək olmaz. Görəsən, növbəti oyuncu nə qədər aparacaq? Sual belədir. Skripka, tar, violonçel və piyanonun mahir ifaçılarını müvafiq ardıcıllıqla düzün. Ramiz Quliyev, Fərhad Bədəlbəyli, Vladimir Tübakov, Mstislav Rostropoviç. Cavablar hazırdır. Ardıcıllıqsa belədir. Vladimir Tübakov, Ramiz Quliyev, Mstislav Rostropoviç və Fərhad Bədəlbəyli. Görəsən, bu sualı hamıdan tez və doğru cavab verən oyuncu kimdir? Üç adam bu suala doğru cavab verdi, amma Sevda Seyidova hamını qabaqladı. Bravo! Mən sizi təbrik edirəm, xanım, və bilirəm niyə tələsirsiniz. Çünki milyonlar sizi gözləyir. Buyurun. Sevda xanım Seyidova, siz Azərbaycan Neft Akademiyasını bitirmişsiniz. Hal-hazırda Evdar xanımsınız. İdmanın həndibol növü ilə məşğul olmuşsunuz. Neçə il məşğul olmuşsunuz? Məktəbdə oxuyarkən məşğul olmuşum. Sonra davam etdirmədiniz, yəni icazə vermədiniz. Yox, özüm istəmədiniz. Özünü istəmədiniz. Uduşa, Parisə səyahət etmək istəyirsiniz. Bu sizin çoxdankı arzunuzdur. Çoxdankı. Niyə məhz Parisə? Bilirsiniz, institutda oxuyarkən mənə çox vaxt fransuzunka deyil. Ona görə yəqin ki. Və əlbəttə ki, marağıdır ki, oyuna kiminlə təşrif buyurmuşsunuz? Həyat yoldaşım Fazil müəllim. Fazil müəllim, xoş gəlmişsiniz. Salamlayırıq, sizi də almışlayırıq. Oyunumuzun qaydaları haqda demək olar ki, 50% məlumatınız var. 50%-ni isə mən yenə də deməliyəm. Yəni, oyun müddətində 3 köməyiniz olacaq. 50-50-yə, dosta, zəng və hörmətli auditoriyanın köməyi. Qaydalar aydındır. Biz sizinlə oyuna başlaya bilərik. Elə isə biz sizinlə oyunumuza başlayaq. Birinci sual 10.000 manat və sual belədir. Bu nəqliyyat vasitələrindən hansı quruda hərəkət etmir? Tiplaxot, tiplavoz, paravoz, elektravoz. A bəndi. A bəndi və cavab? Tiplaxot. Düzdür. O, suda hərəkət edir. İkinci sual 20.000 manat və sual belədir. Mexaniki saatların əsas detallarından biri belə adlanır. İlan, qurbağa, xərçəng, əqrəb.
D bəndi əqrəb. Düzdür. Üçüncü sual 30 min manat və sual belədir. Qeyri-adi keyfiyyətlərə malik olan adamları belə adlandırırlar. Biznesmen, barmen, fenomen, şovmen. C bəndi fenomen. Düzdür. Dördüncü sual 50 min manat və sual belədir. Kimə cib kəsən deyirlər? Dərzi köməkçisinə, bərbərə, cərraha, oğruya. Yəqin ki, oğruya. D bəndi. Düzdür. Halbuki mobillər də istəsələr, məşğul ola bilərlər. Beşinci sual və ilk itirilməyən məbləğ 100 min manat və sual belədir. Yazıcı Hemingway'in adı nədir? Elvis, Edgar, Ernest, Elton. Düzdür. Dəyərli Sevda xanım, siz ilk itirilmən məbləği qazandınız 100 min manat, amma bu Fransaya getmək üçün azdır. Bunun üçün sizə 200 min manat lazımdır. Altıncı sual və sual belədir. Frank hökumdarı Böyük Karl'ın adı ilə bağlı yaranmış monarx titulu hansıdır? Kral, çar, imperator, knyaz. Yəqin ki, kraldır. Bu sizin son qərarınızdır. Bəli. Ucadan. Kral A-bəndi. Bu sizin son qərarınız? Son qərarım. Qəbul olunur. Yəni siz deməsəsiniz son qərarımdır, mən qəbul edə bilmərəm. Sizə elə gəlmir ki, siz tələsdiniz. Amma cavab düzdür, bravo. Yedinci sual 400 min manat və sual belədir. Bu dövlətlərdən hansının himni İstiqlal marşı adlanır? Fransanın, Türkiyənin, Amerika Birləşmiş Ştatlarının, Yaponiyanın. Bu Türkiyədir. B bəndi. Bəli, orada Türkiyə yazılır. Yox, bu marş. İstiqlal marşı. Cavab Türkiyənin. Bu sizin son qərarınızdır. Bəli. Qəbul olunur. Bəli, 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 bəli. Hələ də üç köməyiniz qalıb. Kötə göz dəyməsin. 8-ci sual və 800 min manat sual belədir. Canlı aləmi günəşin ultrabənövşəyi şualarından nə qoruyur? Hidrosfer, geosfer, ozonosfer, litosfer. Mənə elə gəlir ki, azon qatı qoruyur. Bu da azonosfer olar. Siz əminsiniz? Mən belə bilirəm. Ultrabənövşəyə şüaları azon qatı qoymur keçməyə. Bu sizin son qərarınızdır? Bəli. Qəbul olunur. Düzdür. Bəli, məbləğ artdıqca çətinləşir. Mən amma görəm ki, siz tam sərbəst və sakitsiz. 9-cu sual 1 milyon 600 min manat və sual belədir. Bu musiqi alətlərindən hansı onu ixtira edən şəxsin şərəfinə adlandırılıb? Violonçel, saksafon, trombon, klarnet. Saksafondur. Saksafondur.
Neye göre mən saksafon? Familiyası saksdır o şəxsin. Mən belə deyirəm. Özü deyib? Özü deyib, oxumuşam. Oxumusunuz? Tamam. Bu sizin son qərarınızdır. Heç bir köməkdən istifadə etmək istəmirsiniz. Yox, istifadə etmək istəmirəm. Son qərarınız? Bəli. Bəli yoxsa? Bəli. Bəli nə? Hə, son qərar. Son qərar hansıdır? Bu ya bəndi saksafon. Qəbul olunur. Və 1 milyon 600 min manat sizindir. Bravo xanım. Belçikalı usta saks. Hələ gör, o nələr ixtira eləyib xəbərimiz yoxdur. 3 köməyiniz qalıb xanım. İndi 10-cu sual oxunacaq. Bu ikinci itirilməyən məbləğ deməkdir. Yəni 3 milyon 200 min manat. Və bu məbləğə də köməksiz əldə etsəz, güman edirəm ki, 3 köməklə nəinki Fransaya, hətta Fransaya getmək olar. 10-cu sual və 3 milyon 200 min manat. Sual belədir. Qapıçı Rinat Dasayev İspaniyanın hansı futbol klubunda çıxış edib? Barcelona, Real, Sevilla, Valencia. Və 3 milyon 200 min manat. İnanırsınız ki, siz köməksiz onu əldə etsəz, burada necə alqış olacaq? Yox, mən istəyirəm kömək götürəm. Bu sizin haqqınızdır. 3 köməyiniz qalıb. Mümkünsə dosta zəng. Kimə zəng edəcək? Əzizə. Əzizə? Bəli. O, qapıcıdır? Yəni, qapıdadır? Yox, qapıcı deyil. Deyil? Bəs sənəti nədir? Hücumçudur. Biz əziz, əzimiz əziz hücumçuya zəng edirik. Hücumçuyan futbolçudur. Demək istəyirsə, sadəcə elə həyatda hücumçudur. Qapıcı deyilsə, deməli hücumçudur. Yox, müdafiəçi var, yarım müdafiəçi var. Yarım müdafiəçi. Sonra o növbədə gözlənlər var, elə belə. Çox daşıyanlar da olur yəni, Allah eləməz. Sənəti nədir bəs? İşləyir. İşləyir. Alo? Alo? Bəli. Əziz müəllim. Bəli. Sizi narahat edən Azər Axşamdır, milyonçu şovsundan. Çox gözəl, efidirəm. Sevda xanım Seyidova deyir ki, siz hücumçusuz. Ola bilər. Ola bilər. Bəli. Sevda xanıma kömək lazım, 30 saniyə vaxtınız var. Buyurun xanımın özünü dinləyin. Cavab verin. Əziz, Rinat Dasayev hansı komandada İspaniyanın qapıçı çıxış edib? Qapıçı kimi. Barcelona, Real? Sevilla или Валенсия? Севилья. Севилья. Севилья? Вале. Точно? Режим говорит точно. Севилья. Севилья, Севилья. Я тоже так думаю. Ну все, отвечай. Угурлан. Спасибо. Все. O da kiməsə zəng eləmişdi, deyəsən. Yox, onlar orada 2 nəfərdir. Hə, bir yerdir. Hatta boy. Mən ücretmi çayırdım, istəymiş yəni. Yox, xardan. Hələ ki, bir şey yoxdur. Atmış etiləməyə. Gəlin, razılaşaq. C variantı, sevili. Mən razılaşma edə bilərəm. Mən razılaşıram. Siz razılaşasınız. Mən razılaşıram. Siz razılaşırsınız. Bəli. Hansı variantı? Sonda. Sevili. Sevilya, bu sizin son qərarınızdır. Bəli. Qəbul olunur, xanım. Mən əgər ki, siz də elə fikirləşirdiniz ki, Sevilya olar. Ya Valensi fikirləşirdim, ya Sevilya. Bilirdim ki, Barcelona deyil, Real da deyil. Amma ən çox hansına, yəni, inam var idi? Sevilya yoxsa Valensi? 50-50. Yaxşı ki, elə bizim qalıb elə köməkdir. Və cavab doğrudur, bravo xanım!
tersine. O deyik. Demek böyle 3 milyon 200 bin manat sizindir Sevda xanım. 3 milyon 200 bin manat artık sizindir. Gördüğünüz gibi. Ve düz elədiniz ki bunu geri qaytardınız. Çünkü iki köməklə siz belki de bundan da artık məbləği elde ettiniz. Olabilir. Olabilir. Mən istərdim ki olsun. Çok sağ olun. 11-ci sual 6 milyon 400 bin manat ve sual belədir. 1648-ci ildə Moskvada hansı qiyam baş vermişdi? A. Duz qiyamı. B. Buz qiyamı. C. Od qiyamı. D. Torpaq qiyamı. Bilirsiniz, mən eşitmişəm duz qiyamı olub Moskvada. Amma başqa qiyamları eşitməmişəm. Belki mələ duz qiyamıdır. Onsuz da mən heç nə itirmirəm, düz demə? Siz heç nə itirmirsiniz. 3 milyon 200 bin manat sizindir. Siz yani bilirsiniz ki, köməyiniz qalıb. Siz ya onlardan köməkdən yani istifadə edə bilərsiniz ya da ki, yenə də risk edərək və bildiklərinizə görə cavab verə bilərsiniz. Yox, mən köməkdən istifadə eləmək istəmirəm. A bəndi, duz qiyamı. Bu sizin son qərarınız. Bəli. Qəbul olunur. Hardan eşitmişdiniz ki, duz qiyamı? Tarix kitabından okumuşam. Hə, 1648. Bravo! Cevap doğrudur. Beləliklə siz 6 milyon 400 bin manatı kazandınız. Ve ben sizi təbrik edirəm xanım. Ve inanın ki sizi bu məbləğdən de artığına layık bilirəm. Çünkü siz çok mükemmel cevaplar verirsiniz. Gördüğünüz gibi 6 milyon 400 bin manat. İstəyirsiniz qalsın sizde bir neçə saniye. Qalsın. Saniye bitti, qaytarın. Oyunumuz da devam edir xanım. Mən istərdim ki siz tələsməyəsiniz. Bax necə indiyə qədər tam sərbəst. Çünkü söhbət gəlir ki nə oldu Azərbaycanda 100 milyon manatı əldə edən yoxdur. Mən dedim var. Sadəcə o insanlar hələ oyunumuzda iştirak etmək imkanı əldə edə bilməyiblər. Bəlkə də həmin insan sizsiz. Siz çox uzaq görənsiniz. Balıqlar bircə intuisiya gücdə olur. 12-ci sual. 12 milyon 500 min manat. İki köməyiniz qalıb və sual belədir. Albert Einstein nəyi bəşəriyyətin ən böyük kəşfi adlandırır? A. Çörəyi. B. Odu. C. Təkəri. D. Barıtı. Mümkünsə. İki köməyiniz qalıb, 50-50-yə və auditoriyanın köməyi. Siz hansından istifadə etmək istəyirsiniz? Mümkünsə 50-50-yə. Buyursun hörmətli kompüter, oyunçuya kömək etsin. Deyəsən gözləmirdiniz. Yox. Zala müraciət edin. Siz sonuncu köməyinizdən istifadə edirsiniz. Buyursun, hörmətli auditoriya oyunçuya kömək etsin. Albert Einstein nəyi bəşəriyyətin ən böyük kəşfi adlandırıb? Auditoriya bacardığı kömək etdi. Təbii ki, odu və təkəri heç kim seçməyib. 26% deyir çörəyi, 74% deyir barıtı. Bilirsiniz, mən inanmıram ki, Einstein barıta nəsə belə bir kəşf kimi baxa. Düzdür, barıtı kəşf ediblər, amma ən böyük kəşf deyil o. Yəqin ki, çörəkdir. Mənə sizin son qərarınız lazım. A bəndi, çörək.
Bu sizin son kararınız. Kabul olun. Auditoran 74 faizi barıt dedi. Yalnız 26 faizi çöreydi. Ama siz barıtı seçmediniz ki Albert Einstein beşeriyetin en büyük keşfi barıtı hesap edebilmez. Ama o da keşfi. Siz 6 milyon 400 bin mantığı 3 demiyorlar. Ama evazında 12 milyon 500 bin manatı kazandınız. Ben sizi bir daha tebrik ederim hanım. Çok sağ olun. Ve elbette ki o hiç vakit barıtı beşeriyetin keşfi adlandırmaz. Çünkü o barıt yalnız ve yalnız insanlara pisliği getirir. Evet. Ve ona göre de 12 milyon 500 bin manat sizindi. Ve ben öyle hesap ederim ki siz el evvelden çöreği... Yok, ben evvel... ...kaçırttınız ve sonra başladınız dikkat getirmeye cevaplara. Ve yavaş yavaş geldiniz, çıktınız çöreğe. Bu 12 milyon 500 bin manattı. 2 saniye saklayabilirsiniz de. 1, 2, kaytarın. 13. sual. Ve 25 milyon manat sual belədir. Bu sülalelerden hansının Şirvan şahlara dəxli yoxdur? A. Məziyədlər. B. Şəddadilər. C. Kəsranilər. D. Dərbəndilər. Məncə bu Şəddadilərdir. Sizcə Şəddadilər? Niyə? Bu yaxınlarda mən oxumuşam. Daha doğrusu oğlum hazırlaşır tarixdə. Mən də onunla birgə hazırlaşıram, demək olar ki. Təkrar biliyin arasıdır. Bəli. Mən elə bilirəm Şəddadilər Naxçıvan tərəfdən. Mən elə bilirəm. Amma mən risk eləmək istəmirəm. Mənə sizin son qərarınız lazım. Axırıncı dəfə soruşuram. Siz son qərarınızı deyirsiniz və mən qəbul edirəm. B bəndini yaxşı götürək. Bu sizin son qərarınızdır? Bəli. Demişdim ki, son qərarınızı son dəfə soruşacağım və qəbul edəcəyəm. Edirəm də. Qəbul olunur. Bayaq, indi siz alqışlayan auditoriya bayaq barıta səs vermişdir. Olur. Ona görə də xahiş edək ki, onlar hələ alqışlamasınlar. Bu mübarizədir. Biri kazanmak istiyor, biri ise istiyor ki kazansınlar. ₺25 milyon sizin hanım, bravo! Bəli, beləliklə 25 milyon manatı qazanmışsınız və mən çək yazdıram 25 milyon manat və bu 25 milyon manat sizindir xanım. Buyurun, bu 5 saniyə saxlaya bilərsiniz, yox, saxlayın. 5 saniyə, 1, 2, 3, 4, 5-i sonra deyərəmə. Amma hələ ki, yenə qalır burada. Çünki növbəti məbləq 50 milyon manatdır və 14-cü sual. Heç bir köməyiniz qalmayıb. Qalmayıb, çox təəssüf. Və sual belədir. İldırım ötürəni kim ixtira edib? A. Benjamin Franklin. B. Winston Churchill. C. Theodore Roosevelt. D. Otto von Bismarck. Yox, bilmirəm cavabı. Bilmirsiniz cavabı? Yox. Son qərarınız lazımdır. Mən oyunu dayandırıram. Hansı cavabı seçmək istəyirsə amma risk eləmirsiniz? Bilmirəm.
Yani son karar demeseniz, ben kabul... Rus değil yakin ki. Yani, yani sizin fikirleriniz mi herhalde? Belki Bismarck'tı. Churchill'de vabşi çok talantlı adam olur. Bilmiyorum. Bunlar hamısı menden savayı talantlı insanlar olur. Bir de menden de savayı. Elise. Yok Azir, ben oyunu saklamak istedim. Mümkünse. Son kararınız. Vermek. Risk edemeyeceğim. Çünkü ben ümumiyyətlə bu barədə işini bilmirəm. Siz onu tərk eləmək istəyirsiniz. Utduğunuz məbləği götürüb tərk edirsiniz. İcazə verirsiniz. Əlbəttə ki, bu sizin ixtiyarınızdır. Qəbul olunur. Milyon manata bu cür alqışlar. Xahiş edirəm, gürültülü alqışlar. ...25 milyon manata Fransa'ya gidip kayıtmak da olar. Olar. Ben sizi bir daha tebrik ederim hanım. Ama bütün auditoriya, bütün televizyon tamaşaçıları, Azerbaycan'da yaşayan, haricinde yaşayanlar sizinle inanırsınız ki fəxr edirlər. Ve yanında eləşən deyir ki, bak Azerbaycanlı hanımına. Ama bilmək istəyirlər ki, siz hansı varianta üstünlüğü verərdiniz? Eğer risk etmiş olsaydınız. Gəlin götürək Churchill. Churchill. Yaxşı ki demədiniz. Cevap səhv olardı ve siz Franklin. 25 milyon manatı itirərdiniz. İndi isə itirmədiniz 25 milyon manatı. Yenə də gürültülü alqışlar ve 25 milyon manat sizindir. Bu məbləği 3 ay ərzində istədiyiniz vaxt Beynəlxalq Bankdan ala bilərsiniz. Təşəkkürlər xanım. Buyurun. Bəli, bravo deyirəm. Sevda xanımı bir də alqışlayırıq. Çox qəribədir. Bugünə qədər oyunumuzda iştirak edənlərdən kişilərin sayı həmişə çox olub. Amma ən böyük yüksək məbləğləri xanımlar aparıb. Biz yenə də geri qalırıq. Əgər geri qalmaq istəmirsinizsə, 077-444-ə zəng edin. Milyonlara sahib olsaq da insanlığımızı unutmayaq. Hələlik.